Daxili İşlər Nazirliyi vətəndaşları qanunsuz saxlanılan odlu silahları təhvil verməyə çağırıb. Bununla bağlı Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat təqdim olunub. Qeyd edilib ki, əgər vətəndaşda döyüş silahı varsa, o silah hansısa cinayətdə istifadə olunacaq və əgər istifadə olunma ehtimalı yoxdursa, o zaman o silah nəyə lazımdır? Ona görə də qanunsuz saxlanılan odlu silah kimdə varsa təhvil verməlidir. Könüllü veriləcəyi təqdirdə cəza təhdidi yaranmır. Başqa sözlə, könüllü təhvil verilərsə Daxili İşlər Nazirliyi həmin şəxsə sadəcə təşəkkür edəcək. Daxili İşlər Nazirliyindən verilən məlumatda belə vurğulanır.